Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Türkiyənin Çepni rayonunda meşəlik ərazidə yanğın baş verib. Oxu24.com xəbər verir ki, əraziyə yanğın söndürənlər cəlb edilib. Görülən işlər nəticəsində qruplar məhəllə sakinlərinin köməkliyi ilə yanğını nəzarətə götürüb. Bölgədə soyutma işləri davam edir. Yaka kənd bələdiyyə başçısı Şərafəddin Aydoğdu da yanğın yerinə baxış keçirib.